Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle çok dadlı tavada kızardılan haçapuri reseptini paylaşıram. Başlayalım hazırlama kaydasına. Evvel yoğurma kabına 150 ml ilıqdan biraz içti su, 100 ml qatıq, 50 ml duru yağ, 1 ədəd yumurta, 1 çay kaşığı şəkər tozu, 1 yemək kaşığı quru maya, 1 çay kaşığı duz əlavə edib biraz qarışdırdıqdan sonra üzərinə 600 gram un əlavə edib xəmir yoğururam. Xəmirin üzərini örtüb 1 saatlığına mayalanmasını gözləyirəm. Digər qabın içərisinə 600 gram kəsmik, 300 gram mozzarella pendiri, İstiyot bir de tuz əlavə edib qarışdırıram mozzarella pendirini. Holland pendiri ilə də əvəzlə bilərsiniz. Pendir qarışımından belə toplar düzəldib bir kənara qoyuram. Xəmir hazır oldu. Xəmiri süfrənin üzərində 5 gündəyə ayırıram. Kündələr yumurlayıb boş qaba yığıb 10 dəqiqə qədər gözləyirəm ki, kündələr özlərini tutsun. Kündələr hazır oldu. Süfrənin üzərində gördüyünüz bu qayda ilə yayıram. Ortada xəmir biraz qalın, kənarlarda nazik olmalıdır. Hazırladığım pendir toplarından bir dənəsini dən ortadan yerləşdirib kənarlarını yığıram. Digər xəmirləri də bu qayda ilə hazırlayıb sonra süfrənin üzərində bu şəkildə yayıb, içərisindəki içliyi hər tərəfinə yerləşdirirəm. Tavaya biraz duru yağ əlavə edib qızdırıb, hazırladığım xəmirləri hər iki yüzdən qızardıram. Bu şəkildə çox-çox dadlı, çox doyumlu bir qəlyanaltı alındı. Sizlərə də hazırlamanızı məsləhət görərdim. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.